Ayətullah Osman Seyyid Mohsini Həkim rəhmətullah təala böyük mərcəi təqlidlərdən olub da İraqda ki, çox böyük şəxsiyyət olubdu və Ayətullah Osman Buruzerdə ağadan sonra əksər şiələr ona təqlid edirlər. Bir növ şiə dünyasında rəhbərlərdən sayılan bir şəxsiyyət olubdu. Bir dəfə o həcc səfərinə gedir, həccə gedəndə bu Vahabilərin müftisi ki var idi, dünyasını dəyişdi, öldü. Bin Baz ki gözləri görmürdü. Bin Baz eşidir ki, şiələrin rəhbəri böyük bir şəxsiyyət gəlibdi həccə. Deyir ki, öz ətrafına deyir, istəyirəm gedəm ondan görəm. İstəyirəm görəm, onu da Ayətullah Osman Seyyid Mohsini Həkim ağaya xəbər verirlər. Bu da xoş da bir vəhdət üçün bir yaxşı bir xüsusiyyətdir, gəlsin. Amma onun niyyəti biraz xarab imiş. Zahirən istəyirmiş nəsə bir işgal eləsin. Gəlirlər, görüşürlər, biraz hal-əhval falan deyir, xoş gəlmişsən, zahirdə belə əyləşirlər. Bin Baz tez bundan soruşur ki, siz niyə Qur'anın bəzi ayələrini, o zahirini siz nəyə görə təvil eləyirsiniz? Birinci Seyyid Mohsin ağa deyir ki, bu söhbətlərin yeri deyil də, bu bizim görüşümüz burada bir növ vəhdət kimi qalsa yaxşıdır, bu ixtilaflı şeylərə getmək. O deyir, yox, mən istəyirəm ki, sən cavab verəsən. Siz şiələr nəyə görə bəzi ayələrin zahirini əməl eləmirsiniz? Allahın əli var da, ayağı var da, niyə onu təvil edirsiniz? Deyir ki, biz əgər şiələr bəzi ayələrin zahirini təvil eləməsəz, onda cənabını siz gərək qiyamətdə kör halında gələsiniz məhşərə. Ona görə ki, Allah Teala Qur'an-ı Kərimdə buyurub ki, mən kana fi hazihi ə'ma və huva fil axirəti ə'ma. Hər kim bu dünyada kör olsa, axirətdə də kör olar. Əslində Allahın da ədalətində düzgün nə çox o bəzi imamların, peyğəmbər səhabələri olub, böyük şəxsiyyətlər olubdu, imam peyğəmbər ki, gözləri bu dünyada görməyib. Amma mərifət əhli olublar, mömin olublar. Deyir, sakit ol. Cavabını aldı da. Bəli, biz əgər bəzi ayələrin zahirini insan o da alim öz başından deyil, mənbəyi var, hədisi var, İmam Sadiq əleyhissalamdan mənalı olunubdur. Kimdir kör? Allahın ayələrini görməyən, həqiqətdə kör idi. Həqiqəti görməyən. Burada məsələ həqiqəti görməyən. Bunu da elə əlaqələndirək bəhsimizlə ki, doğrudan da o mömin burada kör qalmalı deyil. Fəqət elə zahirdə namazımı qılım, ibadət, yox. İlahi həyat budur ki, insanın burada gərək göz açılsın, qulağı açılsın, dil açılsın, mələkuti göz, mələkuti dil. O da insan dünyasını dəyişəndə Qaf surəsində Allah Teala məzəmmət edir. İnsan gələ ki, ölüm halında və yaxud da dünyasını dəyişir, Allah Teala məzəmmət edir ki, vəqət kunta fi ğaflətin min haza. Axır gözü açılır orada, bərzəxi başlayır müşahidə eləməyə. Allah Teala orada ona xitab olunar ki, sən bundan dünya həyatında qəflətdəydin. فَكَشَفْنَا عَنْكَ غِطَاءَكَ فَبَصَرُكَ الْيَوْمَ حَدِيدٌ. Sən bugün artıq çox sərrast, qəşəng görürsən. Gözündən səni فَكَشَفْنَا غِطَاءَكَ, sənin pərdəni gözündən çəkdik. Hər şey görürsən. Bəli, orada nəyə görə bu xitab gələr? Zərif məsələdir. Niyə görə insana deyir ki, sən bundan qəflətdəydin? Bir növ içində bunun bir mənası odur ki, eləyə bilərdin qəflətdə olmayasan. Və elə Allah insanı məzəmmət eləməz bir növ. Bəli. Yəni bəzi insanlar necə ki var, o həqiqəti görürlər.